Baş prokurorluqda növbəti kadr dəyişikliyi baş verib. Xətai rayon prokurorunun müavini olan Nazim Nizamioğlu Xudiyev baş prokurorun əmri ilə tutduğu vəzifədən çıxarılıb və sərəncama götürülüb. Onun yerinə isə 2014-cü ildə prokurorluq orqanlarına işə qəbul olunmuş Şükran Nürəddin oğlu Məmmədov təyin edilib. Xatırladaq ki, Nazim Xudiyev ASTV-nin keçmiş sədri Nizami Xudiyevin oğlu, penitensiar xidmətin keçmiş rəis müavini Hüseyn Əlixanovun isə kürəkənidir.